Hoş gelmişsin Öz Bey. Çok sağ olun, hoş yerinize gelmiş. Öz Bey, ilk okuduğunuz kitap yanınızdadır. Yanımdadır, o benim uşaklık günlerimde var, adı yazımda. Uşak kitaplarıydı, benim dayılarım Gəncədə yaşayırdılar. Her kendine gelende mənə kitab alıp getirdiler, yanımdadır. Ama o kuruluşu da hatta yanımdadır, ama adını belki biraz fikirləşseydim, belki evvelce bilseydim bu sualı verecek, yadıma sala bilərdim. Mövzu neydi? Harici edebiyatıydı, dünya edebiyatıydı, uşaq edebiyatıydı. Həmişe gələndə balaca dayım var evvel, o her zaman gələndə mənə kitablar alırdı. O birileri hediye alırdı, bu kitab alırdı. O gələndə mən onları elə o gələn kimi oxuyurdu. Bizim orta məktəbdə də çox maraqlı o vaxtı yarışmalar, belə deyim. Kitab uğrunda həvəsləndirmələr var idi. Mənim yadımdadır, bizim sinif rəhbərimiz var idi, Hacan müəllim. 7-ci sinifdə, 7-8-ci sinifdə o məktəbdə belə bir yarışma elədi ki, hər kəs oxuduğu kitabı, kitabın müəllifini və kitabın mövzusu haqqında qısaca bir özəti yazsın və kim ən çox kitab oxusa, onu bizdə böyük tənəffüs var idi, 3-cü saatdan sonra böyük tənəffüsdə biz onun adını çəkəcəyik qalibində. O zaman mənim yanımdadır, Hacı müəllim heyrət içində gəlmişdi, dedi ki, təkcə sənin oxuduğun kitab bütün məktəbin oxuduğu kitabdan çoxdur. 32 və 36 vərəqli dəftərlər var idi, bütün o kitab, o dəftərlərin, dəftər doğmuşdu, çünki mən həm müəllifin həm də yazmışdım. Çox oxuyurdum, uşaq vaxtı kitabı çox oxuyurdum. Daha çox kitab hədiyə almışsınız, daha çox kitab vermişsiniz hədiyə? Yox, mən hədiyə almışım həmişə. Mənə həmişə kitab hədiyə etmək sevmişsiniz. Kitab hədiyə veriblər. Mən də kitab hədiyə eləmişəm. Çox nadir hallarda çox istədiyim özəl adamlara çox özəl kitablar hədiyə eləmişəm. Amma ümumi kitab hədiyəsindən bizim ümumi mental dəyərlərimizdə xoşları gəlmir axı adamı. İndi kitab hədiyə edilsən, adamın başına vardır, elə ayrılar ki. Amma elə adamlar var ki, məsələ, mənim yanımdadır biz Hitleri çap edəndə, mən Hitlerin ilk çapının hamısını hədiyə edəm. Bütün ölkənin baş rektorlarına, televiziya direktorlarına, yazarlara, deputatlara. Bu promosyon idi? Yox, promosyon ayrı şey. Promosyon, o vaxtı biz Quralda promosyonu gətirirdik. Yer gəlmiş, çox maraqlı bir mövzudur. Azərbaycanda ilk dəfə kitab promosyonunu biz gətmişik. Promosyon nədir? 10 xural alana tutaq ki, 10 xuralda tutaq ki, 10 kitabın kuponunu alana bir həmin kitabdan verilsin. Xural gündəliyi keçəndə biz promosyon başladıq. Azərbaycan mətbuatına demək olar ki, bütün yerindən oynadıq, dəyişirdi promosyon. Biz artıq 8-10 dənə promosyona kitab qoymuşduq. Aslan İsmailovun, mənim yadımdan Sumqayıt faciəsi haqqında kitabıydı, Kamal Abdullahın kitablarıydı, Ağlar Bayramovun diskləriydi, bizim o gənc yazarlarla artıq müəyyən anlaşmalarımız, adımız var idi. Amma çox nə qəribdir ki, mən həbs olunanda Azərbaycanın özünə intellektual deyən yeni ədəbiyyatın nümayəndələrinin bir dənəsi həmin hadisəni xatırlatmadı ki, kitab promosyonu əslində gəlirdi Azərbaycana. Əgər Xural, gündəlik Xural bircə ilə yaşasaydı, bugün bütün Azərbaycan mətbuatının hər bir gündəlik qəzetinin bir səhifəsi kitab promosyonu. Amma yenə biz onu eləyəcəyik. Belə qənaət çıxartmaq olarmı ki, oxumaq təhlükəlidir Azərbaycanda? İndiki zamanda ən təhlükəli hal oxuyan adamların başına gəlir, deməli, oxumaq təhlükəlidir. Və siz bu təhlükəni aşırdınız? Yox, mən zaten xarakterə etibarilə hər zaman təhlükənin üstünə gedən adam olmuşam, ona görə də mənim üçün problem yox. Oxuduğunuz kitablardan bunu ilhamlanıb qazanmışsınız, yoxsa? Maksim Qorxinin gözəl bir sözü var, deyir ki, mən həyatımda olan hər müsbət şeyə görə kitaba borçluyam. Mən həyatımda olan bütün müsbət xüsusiyyətlərə görə özümü atama borçlu hesab edirəm, amma atam da məni kitaba öyrətdi. Yəni o mənə hər zaman hər şeyi aşırayanda mənə ən yaxşı kitabları alıb gətirərdi. Əvəzinə onun qərar verdiyi, qərar verməsinə səbəb olan kitab hansı olub?
Çox kitablar var. Hər zaman biri var, hansı olur? Çox kitablar var, amma mən Hitlerin kitabını ən böyük hesab edirəm. Buna görə hətta qınanırdınız. Qınanılmadım, buna görə mən cinayətçi açıldı, 5 il üstündə cinayətçi gəzdirdim. Ən ağır maddələrdən birini qoydular, 283-cü maddənin ikinci hissəsi. Amma sonunda anladılar ki, bu tərcümə ədəbiyyatıdır. Yəni, mən kitabı yazmamışam. Yəni, mən Azərbaycan məhkəmələrində sübut edə bildiyim ki, bu kitabı mən yazmamışam. Səhv etmirəmsə, həmən o rəy verənlərdən biri, o təxminən belə bir rəy vermişdi ki, sizin ona rəğbətiniz hiss olunur. Ümumiyyətlə, mən cinayətçi ona görə qaldırılmış ki, baş prokurorluğun iddianaməsində, ittiham haqqında mənim kitaba və Hitlerə rəğbətim var. Və bütün cinayətçi onun üstündə qurulur. Mən bircə demişdim ki, bu kitab bəşəriyyətin və 20-ci əsrin ən böyük kitablarından biridir. Bu ən böyük kitablarından biridir sözünü bizim hörmətli ittiham tərəfi rəğbət hesab eləmişdi. Amma biz məhkəmədə sübut elədik ki, bu rəğbət deyil. Özünüz oxuyanda nəyə üstünlük verirsiniz? Ədəbiyyata, fəlsəfiyə, tarixə, hansı sizin üçün mahiyyətini deyilir? Mən ədəbiyyatı da çox oxumuşam, vaxtilə dünya ədəbiyyatını oxumuşam, Azərbaycan ədəbiyyatını oxumuşam. Orta məktəbdə mən dünya və Azərbaycan ədəbiyyatını demək olar ki, oxumuşam. Rabindranath Tagore'dan, Jack London'a, nə bilim, Hemingway'dən, deyək ki, Dreiser'ə qədər, mən bunun hamısını oxumuşam. Müqayisə edəndə hansı daha böyükdür? Azərbaycan ədəbiyyatı xarici ədəbiyyatı? Təbii ki, Azərbaycan ədəbiyyatı yoxdur. Yəni, işi onu müqayisə eləməyə dəyilməz ki. Bizim dişə deyən bir-iki ədəb, böyük nümunə ədəb, nümunə var. Onlar da hamısı plagiatdır. Yəni, biz bunu oxuduqca anlayırıq əslində. Bizim ən böyük şeirimiz Salam Dar Ağacı plagiatdır. Yəni, bundan bizim əlimizə atdığımız və tutduğumuz nə varsa plagiatdır. Yəni, bunun səbəbləri çoxdur. Bunu ayrı-ayrı danışmaq olar. Amma mən əsasən Ali Məktəbdə, Türkiyədə və son vaxtlar lap elə həbsxanada əsasən siyasi ədəbiyyat oxumuşam. Yəni, siyasi ədəbiyyata, siyasi publisistikaya daha çox meyilliyəm. Bir fikir işlətdiniz ki, Azərbaycan ədəbiyyatı plagiatdır. Müasir Azərbaycan ədəbiyyatı var mı sizcə? Müasir Azərbaycan ədəbiyyatının ən görkəmli nümayəndələrini mən həbsxanada oxudum və hamısının hansı kitablardan, hansı cümlələri uğurladıqlarını mənim gündəliklərimdə var. Bəzilərini Facebookda da paylaşmışam. Deyirsən, skandal olacaq. Yox, skandal olmadı, çünki yazarlar bilir ki, mən həqiqət deyirəm. Həqiqət, əslində həqiqət deyəndə bəzən skandal olmur. Çünki adam qaçır sadəcə, bilir ki, həqiqətdir. Skandal həm də bir az həqiqət olmayan şeyin üstündə olur. Qarşı tərəf deyil ki, yox, belə deyil. Amma mən adamların, deyək ki, Səfirlər kitabına, deyək ki, Qugar kitabına bölümlərin, abzasların olduğu kimi köçürülmələrini, olduğu kimi, hətta nöqtənin də fərqi, hətta vergülü də götürmüyüm, məsələ tutaq ki. Və təkcə o deyil. Dünya ədəbiyyatınla bizim gənc yazarları, Azərbaycanın müasir ədəbiyyatını mən deyək ki, paralel olmuşam. Mən məsələ fərqi haradan gördüm? Deyək ki, Qugarqı oxudum, onun ardınca təsadüfən Səfirlər oxudum. Təsadüf, əslində bu təsadüf olmasaydı, mən onu bilməzdim. Yəni, ard-arda həm dünya ədəbiyyatını, həm də yerli müasir ədəbiyyatı oxuyanda görürsən ki, çox ciddi şəkildə bənzəmə var, meyilləmə var. Yəni, son illərin tərcümə olunmuş ədəbiyyatını götürün, son illərin tərcümə olunmuş ədəbiyyatını elə bil ki, balaca-balaca nümunələridir bizim yeni müasir ədəbiyyat deyilən adamların yazdığı kitablar. Amma təbii ki, oxumaq lazımdır, oxuyuram. Yəni, demək olar ki, hamısını oxumuşam. Fəlsəfədə nə axtarırsınız məsələn? Fəlsəfəni də oxuduğum zamanlar çox olur. Məxsusən Türkiyədə ali məktəb illərində hüquq oxuyanda fəlsəfə ilə çox maraqlanmışam. İndi sahəmdə əsasən fəlsəfə deyil. Çox istəyərdim. Mən əslində bir dəfə onu rəis demişdi, mən də o həbsdən azad olma məsələsində o mənə dedi ki, sən belə gitsək hakim oturacaqsan, mən dedim ki, məmuriyyətlə oturarım, çünki əslində çox oxunmağa şeylər var. Və təəssüf ki, indiki dünyamızda oxumağa zaman yoxdur, oxumaq üçün gərək həbsdən olasın. Hansı fəlsəfə əsərini siz həyatınızın təməli kimi qəbul edərdiniz? Böyük fəlsəfə əsərlər var. Zamanında mən Hegel'i oxumuşam, çünki Hitlerin də Hegel'ə böyük rəğbət olub. Yəni, mənim ona rəğbətim
demək deyil. Yəni, dünyaya yön verən adamlar olur. Məsələn, Nietzsche mənə çox marağımı çəkir. Həddindən çox. Çünki mən o vaxt işləndə Tanrı öldü. Nietzsche'nin bir fikri var. Tanrı öldü. Mən bir aylarla, illərlə onun təsirindən çıxa bilmədim. Hətta mən Nietzsche'ni uzun müddət tərcümə eləməyə çalışdım. Bir neçə əsərini də tərcümə eləmişəm. Sadəcə mən filosof olmadığıma görə onun müəyyən özəllikləri var. Dünya ədəbiyyatının çox böyük filosofları var. Azərbaycan filosofları var. Bizim Bəhmən Yardan, müəyyən Fəzlullah Nəyimidən, Nəsimidən bu tərəfə. Fəlsəfə elə insanın əslində normal yaşamların bir növdə fərqlidir. Yəni, fəlsəfə belə kritik, belə dəyişkən, belə devalvasiyaların əslində bir növdə şey deyil. Təbii ki, bunların hamısını araşdırır, təbii ki, insan araşdırır. Amma fəlsəfə bizim indi günümüzün Azərbaycanında, ən azından günümüzün Azərbaycanının dəbdə olan sahəsidir. Bizim filosoflarımız da indi azdır. Bunun hamısı da güman ki, o təşviqdən asılıdır. Təşviq yoxdur. Həm kitabın təbliğatı yoxdur, həm təşviqi yoxdur. Əvəz bəy, kitab oxuyan insanla oxumayan insana arasında fərqi nədir? Valla, ən böyük fərq olur ki, kitab, biri kitab oxuyur da. Azərbaycanı ümumiyyətlə kitab oxumayanlar idarə edir. Dərd o deyil ki, kitab oxumasın. Dərd odur ki, ölkə kitab oxumayanların əlində keçir. Kitab oxumayanların əlində keçən ölkədə manat birdən-birə 100% bağlaşır. Kitab oxumayanların əlində keçən ölkədə 500 milyard ölkə pul gəlir, ölkə yetim günündədir. Yəni, bugün Azərbaycan kitab oxumayanların əlindədir, baxın. Amma məsələn, Almanya kitab oxuyanların əlindədir, Amerika kitab oxuyanların əlindədir. Dünyanın bütün ilərinə getmiş ölkələri kitab oxuyanların əlindədir. Fərq odur, bizim ölkədə kitab oxumayanların əlindədir. Əvəz bəy, yoldaşınıza heç kitab hədiyə eləmişsiniz? Eləmişəm, mən elə Hitler'i də yoldaşıma hədiyə eləmişəm. Ən böyük hədiyəm ona Sevgililər gününün, 30 gün Sevgililər gününün bir kitab çıxartmışdıq. Mən onun ilkini yoldaşıma hədiyə eləmişəm. Digər gəlmişəm, mən 30 günün da ilkini yoldaşımı təbrik eləmişəm. Bəs yadınızda qalan ən ciddi kitab hədiyəsini kim verir sizə? Mənə? Bəli. Valla, mən yadımda qalan ən gözəl kitab hədiyəsi Ankara'da universitetdə uşaqlar arasında, gənclər arasında bir yarışma keçirilirdi o vaxtı. Qalibə Atsızın külliyyatını hədiyə edirdilər. Həpəx mənə Atsızın külliyyatını hədiyə eləmişdilər. Bir yekə belə şey, belə qutu, bir yekə qutu, bütün Atsızın külliyyatı. Ki, mənə ümumiyyətlə kitab hədiyələri çox olub. Azərbaycan Kültür Dərnəyində çox kitab hədiyə eləyiblər. Ankara'da görüşdüyüm filosoflar, siyasət adamları, elm adamları kitablar hədiyə eləyiblər. Türkiyədə çox gözəl bir şey var ki, insana hədiyə eləyirlər, kitab hədiyə eləyirlər. Mən 94-cü ildə evə gələndə bir dəfə 25 iri qutu ilə gəlmişdim, Karovka deyirlər. Böyük qutular idi. Mən maşından düşəndə bütün maşın hər tərəf, bagaj, içi, hər yeri doluyub. Hamı sevindi, çıxdılar, elə bildilər ki, mən alver üçün şey gətirmişəm, o vaxt dəbdə idi. Gördüm, hamı sevinəcək gəlir, dedim ki, kitabdır hamısı. Mənə xalamın yoldaşı həmişə deyirdi ki, həmişə gəlində deyirdi, qadam, nə gətirmişəm? Dəftər, kitab, rüçka, çünki mən təxminən 3000-4000 kitab gətirmişəm Türkiyədən gələndə. Yəni, o sahələrdə orada yaxşıdır. Yeni nəşr olan ədəbiyyatla tanış olursunuz? Çalışıram, tanış olam. Tanış olam. Çox maraqlı kitablar var. Çeşidlər çoxdur. Mən sizə deyim ki, biri var Əlif Şəfəq deyək ki, kitabları var. Biri var Mevlana Şəms Təbrizi kitabları var. Biri var, deyək ki, Türkiyədə Övliya kitabları var. Biri var bizim tariximizin indi-indi yeni bilinməyən ortaya çıxır müəyyən. Biri var, Oriyeli var, 1984. Biri var, Dan Brown'un
əsərləri var, dünyanı idarə edən qüvvələri var. Gənclərdən necə? Gənclərdən ünsiyyətdə olursunuz? Çalışıram, mümkün olduğu mərtəbə. Öz dövrünüzlə indiki müasir gənclər arasında nə fərq görürsünüz? Valla indiki gənclərə çox sözlər söyləyənlər var, amma mən indiki gənclərin nə bizim dövrün, nə bizdən əvvəlki dövrün gənclərindən zəif hesab eləmir. Çox qüdrətli, çox gözəl, hər sahədə oxuyan, öyrənən, yetişən bir gənclik olduğunuz var. Yəni, mən gördüyüm gənclərin içərisindən bir hökumət yığaram və bu ölkəni bir ildə 100 ilə yığaram. Kitabistan haqqında məlumatınızı almışdınız? Hə, məlumat indi oldu. İndi oldu, maraqlı idi, eşitmişdim. Çox maraqlı bir idi, yəni. Özünüzü Kitabistan vətəndaşı hesab edirsiniz? Çox məmnuniyyətlə, təbii ki. Danaristan nasıl Kitabistanın vətəndaşı olmaq lazım? Bir də var Danaristan, yəni bizim ölkədə o ölkənin də üzvləri çoxdur. Amma təbii ki, Kitabistanın üzvü olmaq daha yaxşıdır. Kitabistanın digər vətəndaşlarınıza nə deyəyiniz? Yəni, digər vətəndaşlarına nə demək istəyirsiniz? Valla, oxumaqdan daha gözəl, oxumaqdan daha yaxşı, oxumaqdan daha önəmli bir vasitə indiki dünyamızda yoxdur.